son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Qrafika uyğun olaraq Ermənistan tərəfindən Azərbaycan işğal olunmuş ərazilərindən mülki insanlar, hərbiçilər çıxarılır. Ağdamdan 20 noyabr, Laçından isə ermənilərin çıxarılması nəzərdə tutan vaxt dekabrın 1-nə dək olduğu kimi saxlanılır. Bilzə-Kəlbəcərlə bağlı bu zaman 15 noyabrdan 25 noyabra dək uzadılıb. Publikas xəbər verir ki, bunu Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələlər şöbəsinin müdiri Hikmət Aziyev deyib. Onun sözlərinə görə, Ali Baş Komandan tərəfindən bu müjdə yaxın zamanda Azərbaycan xalqına çatdırılacaq. Əfsuslar olsun ki, erməni işğalçılar bizim əraziləri tərk edərək binaları, meşələri, öz postlarını yandırırlar. Axaras xəbər verir ki, bunu Azərbaycan Müdafiə Nazirliyinin Beynəlxalq Hərbi Əməkdaşlıq İdarəsinin rəisi General-Mayor Hüseyn Mahmudov deyib. Onun sözlərinə görə, bu da onların əsli üzünü dünya ictimaiyyətinə açmaqdadır. İlkin araşdırmalar zamanı Ermənistan işğal edilmiş ərazilərimizdəki maddi mədəniyyət abidələrinə, xüsusilə məscidlərimizə və digər dini abidələrimizə zərər vurduğunu açıq şəkildə görürük. Axaraz xəbər verir ki, bu fikirləri Prezident Köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələlər Şöbəsinin müdiri Hikmət Aziyev bugün keçirilən brifinqdə deyib. Hikmət Aziyev bildirib ki, onlar bu abidələrdə donuzların saxlanmasından başlamış, abidələrin məhv edilməsi istiqamətində bütün əməlləri törədiblər. İşğal altında olan ərazilərimizin azad edilməsi başa çatdıqdan sonra aparılan daha təfərrüatlı araşdırmalar nəticəsində Ermənistanın illər uzun həmin ərazilərdə törətdiyi bu qanuna zidd əməllərin nəticələri özünü daha da aydın bir üzə verəcək. Ermənistanda mediyalarda və sosial şəbəkələrdə başnazir Nikol Paşinyana etirazlar davam edir. Pravdazın məlumatına görə, sosial şəbəkələrdə Paşinyanın etdiyi paylaşımlara ermənilər tərəfindən tənqid və təhqirlər olunur. Ermənistan vətəndaşı Anna Nazeryan Paşinyana və ümumilikdə ermənilərə etiraz olaraq bildirib ki, şəxsiyyət vəsiqəmi dəyişdirib Azərbaycan vətəndaşı olacam. Onlar ermənilərdən daha yaxşıdır deyə paylaşım edib. Qəddar düşman işğal etdiyi torpaqlarımızda daşı daş üstə qoymayıb. Ən vəhşi mənzərə isə qəbristanlıqlarımızın darmadağın edilməsidir. Düşmən o qədər kinli olub ki, hətta məzarlarda yatan ölüləri də rahat buraxmayıb. Redaktorazın məlumatına görə, ermənilər Cəbrayıl rayonunun işğaldan azad edilmiş Harovlu kəndindəki qəbristanlıqda bütün məzarları eşərək başlarını aparmaq bir yana qalsın, cəsədlərin qalıqlarını çıxararaq təhqir edib insan sümüklərini ətrafa yayıblar. Söz gedən görüntüləri təqdim edirik. Nikol, sonda bütün erməni xalqını həbs etməli olacaqsan. Çünki sən və kuklalarından başqa hamı vətənini xilas etmək üçün düşünür və hərəkət edir. Axaraz xəbər verir ki, bu sözləri Daşan Küstün partiyasının üzvü Şixan Sakatalyan öz Facebook səhifəsində yazıb. Onun sözlərinə görə, Ermənistan başnaziri üzr istəmək əvəzinə siyasi diktatura və repressiya yolunu seçdi. Bu ssenari bizə çoxdan məlumdur. Lakin bizi bununla qorxutmaq qeyri-mümkündür. Paşinyan öz mövqeyini qorumaq üçün teatrda yeni ssenari ortaya qoydu. Vətən Partiyasının lideri Artur Vanitsisyan, Respublika fraksiyasının lideri Baqram Baqdasaryan, həmçinin Arsaq azadlığı uğrunda döyüşən Aşot Minasyan və Aşot Avaqanyan ittiham edib. Cari ilin 15 noyabr tarixində Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov ilə Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrovun telefon danışığı baş tutub. Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinin Mətbuat Xidmətinin idarəsindən publikasda verilən məlumata görə tərəflər bölgədə mövcud olan son durumu 10 noyabr tarixli üç tərəfli bəyanatın icrasını, razılaşmadan irəli gələn bir sıra məsələləri, o cümlədən humanitar xarakterli tədbirlərin reallaşmasında əlaqələndirmənin həyata keçirilməsi ilə bağlı fikir mübadiləsi.
mübadiləsi aparıblar. Nazirlər həmçinin qarşılıqlı maraq doğuran digər məsələləri müzakirə ediblər. Noyabrın 10-da Azərbaycan və Rusiya prezidentləri və Ermənistanın baş nazirinin imzaladığı bəyannamənin şərtlərinə görə Kəlbəcər 15 noyabr, Ağdam 20 noyabr, Laçın 1 dekabr tarixlərinə qədər boşaldılmalıdır. Bu gün Kəlbəcər tamamilə boşaldılmalı idi. Lakin bu proses əlavə 10 gündə uzadıldı. Azərbaycan tərəfi Rusiya prezidenti Vladimir Putinin xahişi ilə Ermənistana 10 gün, 25 noyabrə qədər vaxt verib. Bunun texniki səbəbləri var. 1. Kəlbəcər böyük rayondur və görünür ki, 5 gün kifayət etməyib. 2. Ermənilərin Kəlbəcərdən çıxması üçün bir yol var. Eyni vaxtda əhali və erməni qoşunları bu yoldan çıxmalıdır. 3. Bu yol dardır və eyni anda qoşunlar əhalinin çıxması 5 gün mümkün olmadı. Azərbaycan Rusiyanın xahişi ilə humanitar addım ataraq Ermənistana əlavə 10 gün vaxt verdi. Lakin bu imzalanan bəyannamədə əksini tapmış qrafikin dəyişməsini demək deyil. Azərbaycanda məcburi köçkün və qaçqınlarla bağlı iki qanun mövcuddur. Onlardan biri məcburi köçkün və qaçqınların statusu haqqında, digəri isə məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün vahid aylıq müavinət müəyyən edilməsi haqqında qanunlardır. Oxu 24 bildirir ki, bunu qaçqınlar və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri müavini Fuad Hüseynov deyib. O bildirib ki, həmin qanunlara uyğun olaraq məcburi köçkünlər öz doğma torpaqlarına qayıtdıqdan sonra statuslarını itirirlər. Müavinətin verilməsi məsələsinə gəldikdə isə ona deyə bilərəm ki, hətta öz doğma torpaqlarına qayıtdıqdan sonra 3 il müddətində keçmiş məcburi köçkün soydaşlarımıza sosial yardımın verilməsi və sosial müdafiə tədbirlərinin görülməsi davam etdiriləcək. Mən tam məsuliyyətlə deyirəm ki, bəyanatda əsasən Kəlbəcərdə qeyri-qanuni məskunlaşdırılan insanların çıxarılması ilə paralel olaraq Azərbaycan ordusunun hissələri və qüvvələri Kəlbəcərə hərəkət etmək üçün tam hazır vəziyyətdədir. O, hazır müxbirin verdiyi məlumata görə, bunu bugün keçirilən brifinqdə Azərbaycan Müdafiə Nazirliyinin Beynəlxalq Hərbi Əməkdaşlıq İdarəsinin rəisi general-mayor Hüseyn Mahmudov deyib. Onun sözlərinə görə, Kəlbəcərə bitişik ərazilər minalardan təmizlənib. Azərbaycan ordusu bu missiyanı bugün yerinə yetirməyə hazırdır. Postlara hərəkət Göygöl və Daşkəsən istiqamətində həyata keçiriləcək. Azərbaycan Müdafiə Nazirliyi yüksək texnologiyaya malikdir. Heç bir təxribata yol verilmir.